Diqqət edin, sizə bir şey göstərəcəm. Bax, avtobus dayanacağındadır, bax. Baxın, monitor. İşləmir, görürsünüz. Bilirsiniz ne için? Üstündən 16 il keçib. Üstündən 16 il keçib, tək sayda qalıb. Nadir hallarda rastlaşa bilərsiniz. Dayanacaqlarda. Bu monitor büdcədən nə qədər oğurladığını, nə qədər yediyini mən sizə deyəcəm. Deməli, 2008-ci ildə ölkəmizdə nəqliyyatda intellektual idarə etməni tətbiq etmək üçün Koreyanın bir şirkəti ilə müqavilə bağlanır. O vaxt ki, Nəqliyyat Naziri Ziya Məmmədov idi. Şirkətə 100 milyon dollar pul köçürülür. 2008-ci ildə texniki işlərə başlayırlar. 2011-ci ildə texniki işlər bitir, istifadə məqamında məlum olur ki, sistem işləmədi. Proqram təminatının ilkin kodları verilməyib. Şirkətdən proqram təminatının ilkin kodları tələb edəndə əlavə milyonlar istədi. Hökumətimiz də bu milyonları vermədi və bu nəqliyyatda intellektual idarə etmə sistemi ölkədə istifadəyə verilmədi, məhv oldu. Yəni məhv oldu deyəndə 100 milyon dollar büdcədən israf olundu. Bax, indi bugün hökumətin o trolları, informasiya resursları tökülüşüb çox pulu verməmək üçün absurd iddialar irəli sürürlər. Xırda bir detalla göstərdim ki, ölkənin büdcəsindən 100 milyon dollar necə israf olunub. Bu da əsas iki faktordan irəli gəlir. Birinci, məmurlar bağladığı müqavilələrdə, tenderlərdə atqat götürürlər, faiz götürürlər. İkinci, bağlanan müqavilənin savadsız kadrlar tərəfindən bağlanmasıdır, danışıqlar aparmasıdır. O Koreyan o firmasıyla bütün detallı, hətta işin start məqamına qədər bütün təminatını şirkət öz boynuna götürməlidir. Tələb etməməyində bir məqamı, məqsədi ola bilər ki, o şirkətdən faiz və atqat götürüldüyünə görə bu işi o şirkətdən tələb edə bilmədilər. Yəni, ağla gələn ilkin versiya budur. Və onu da qeyd edim ki, bu məlumatlar hökumətin informasiya resurslarında var. Sonra trollar gəlib yazmasınlar ki, yalan məlumatdır, ya nədir?